əsgərlərimizin yanında olmalıyıq. Onlara mənəvi dəstək olmalıyıq. Bunun üçün biz ailəmiz olaraq kiçik bir sovqat hazırlayıb Füzuli rayonu ərazisində yerləşən hərbi hissələrdə əsgərlərimizlə görüşə getdik. Mən niyyət etdim ki, inşallah bu həsrətində olduğumuz torpaqlar düşmən tapdağından azad olunsun. O torpaqlarda, o Füzulimizdə siz əsgərlərin ayağı altında 7 qurban kəsəcəyik. Gülmürə Eyniyeva Füzulidən olan məcburi köçkünlərdəndir. O, 27 il sonra öz əhdinə çata bilib. Bakının mərkəzində evim var. Çox gözəl bir şəraitdə evim var. Ancaq torpaqlarımız alınsa, mən o torpaqlara qayıdıb, orada yenidən ev eşik qurub, orada yaşamaq istəyirəm. Yəni, çox istəyirəm. Əsas da kəndimizi istəyirəm. Füzulidə olanda mən 8-ci sinifdə oxuyurdum. Biz Füzulinin özündə evimiz var idi orada yaşayanda. İlk dəfə mənim atamın ilində, martın 5-də atdılar Füzuli rayon mərkəzinə atıldı. Ona qədər döyüşlər gedirdi. Sadəcə olaraq Füzulinin özün at vurmurdular, ermənilər atmırdılar. Martın 5-də dedilər ki, hamı bizdə hüzrə yığışmışdı. Dedilər ki, bəs bankın yanına düşdü, mərkəzi bankın yanına düşdü. Və mən bizdə evdə belə qərara gəlindi ki, kənddəki evimizə köçək və ailə olaraq biz köçdük kənddəki evə, oradakı məktəbə getdim. Oradakı məktəbə getdim, gözümün qarşısındaydı döyüşlər necə gedir, qonşudakı oğlanlar, onda rayonu ordu, dövlətin ordusu yox idi, özünü könüllü müdafiə dəstələri var idi, onlar qoruyurdular və insanlarımız onlara, o könüllü dəstələrə insanlarımız kömək edirdi. Bizim də gözümüzün qarşısındaydı, anamgil evdə dayımgil onlara necə kömək edirlər, yemək bişir o əsgərlər üçün gedirdi. Bu şəraitdə biz böyüdük, bu mühitdə biz böyüdük. Gülmürə Eyniyeva Füzulidən olan şəhid ailələrinə baş çəkmək üçün ailəsi ilə birlikdə həftə sonu yola çıxır. Başqa da nəyə ehtiyacınız varsa deyin. Yəni, biz onu sizin üçün təşkil edək. Sağ olun. Yəni, sizin üçün biz buradayız, sizlər üçün buradayız, sizin yanınızda. Az da olsa dərdimizə şərik olmaq üçün biz bura gəldik.